Salam. Sumqayıt şəhər 25 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Cəfərova Cəmalə. Haqq deyib haray salan, uzun illər susturulan. Xalqın işıqlı gələcəyini düşündüyü üçün həyatı qara dastana çevrilən. Hər kəlməsində bir rəmzi məna axtarılan Əhməd Axundzadə. Bir qoşunun silahına bərabər qələmin sahibi Əhməd Cavad. Soranlara bən buyurdum, anlatayım nəsiyəm. Bən çeynənən bir ölkənin haqq bağıran səsiyəm. Əhməd Cavad 1892-ci il mayın 5-də Gəncə qəzasının Şəmkir dairəsinin Seyfəli kəndində anadan olmuşdur. Həm yaşıtlarından ağlı, qeyri-adi istedadı, bacarığı və uğurları ilə fərqlənən şair uşaq yaşlarından oxuyub yazmağa xüsusi maraq göstərirdi. O, ilk təhsilini mollaxanada alır. 7 yaşındaykən Qurani kərimi oxuyur, bir çox surələri əzbərdən deyirdi. Əhməd Cavadın ailəsi sonralar Gəncəyə köçür. Atası Axund Məmmədəlinin vaxtsız ölümü ailəni və kiçik Cavadı pərişan edir. Atasını vaxtsız itirən Əhmədi ovutmaq üçün onu Şah Abbas məscidinin nəzdində fəaliyyət göstərən ruhani seminariyasında oxumağa göndərirlər. 1906-1912-ci illərdə burada təhsil olan Əhməd rus, ərəb, fars dillərini mükəmməl öyrənir. Yaxşı qiymətlərlə oxuduğu üçün xeyriyyə cəmiyyəti ona hər ay 7 dinar məbləğində mükafat ayırır. Əhməd Cavad Gəncə Müsəlman ruhani seminariyasını uğurla bitirir, imtahan verib şərəfli türk və fars dilləri müəllimi adını alır. Şairin milli ruhda böyüməsində seminariyanın rolu əvəzsizdir. Orada Hüseyin Cavidən dərs alması və onunla dostluq əlaqələri şairin həyatında yeni bir mərhələnin başlanğıcı oldu. İlk şeyləri də məhz burada yaranır. Əhməd Cavad qoşma, dalğa, çırpınırdı qara dəniz, sinfi mübarizə, şeirlər, seçilmiş əsərləri və başqa kitabların, külli miqdarda publisist yazıların və onlarla nəsr əsərinin müəllifidir. Əsrin əvvəllərində Türkiyənin düşdüyü ağır vəziyyət bir türk övladı kimi Əhməd Cavadı ciddi narahat etmişdir. O, könüllü əsgər kimi Türkiyənin müstəqilliyi uğrunda türk qardaşları ilə çiyin-çiyinə vuruşur. 1914-cü il Birinci Dünya Müharibəsi zamanı Qars və Ərzurumun əhalisi rus və ermənilər tərəfindən qırğına məruz qalır. 1914-cü ildə Osmanlı dövlətinin müharibədə iştirak etməsindən həyəcanlanan Əhməd Cavad Qara Dəniz şeirini yazır. 1918-ci il may ayının 28-də Azərbaycan özünün dövlət müstəqilliyini elan edir. Bundan ruhlanan Əhməd Cavad bir-birinin ardınca vətəni tərənnüm edən şeirlər yazmağa başlayır. Cümhuriyyət deyən zaman ilk olaraq yada Əhməd Cavad düşür. Üç rəngli poeziya bədii yaddaşa ilk öncə məhz onun qələmi ilə həkk olunmuşdur. Gerbimiz öz rəngini, himnimiz öz musiqisini, marşımız öz ritmini bu böyük şairin poeziyasından alıbdır. Bütün həyatını milli istiqlal ideyalarının gerçəkləşməsinə həsr etmiş. Bir əlində qələm, bir əlində silah əsarətə, zülmə, imperializmə qarşı açıq mübarizə aparan milli istiqlal şairi Əhməd Cavad həm də Azərbaycan Demokratik Respublikasının qurucularından biri idi. Bu dövrdə yazdığı şeirlər Əhməd Cavad yaradıcılığının zirvəsidir. İstiqlal şairinin Azərbaycan, Azərbaycan, canım gözüm, gözüm canım Azərbaycanım şeirləri vətən sevgisi ilə, torpağa məhəbbət ruhu ilə doludur. Bütün varlığı və ruhu ilə Azərbaycan Cümhuriyyətinə bağlı olan Əhməd Cavadın bu dövrdə yazdığı şeirlər arasında üç rəngli bayrağımıza həsr olmuş şeirləri xüsusi yer tutur. Türkistan elləri öpüb alnına, söylüyür dərdini sana, bayrağım. Üç rəngin əksini quzğun dənizdən ərmağan yolla sən yara, bayrağım. Gedərkən Turana çıxdın qarşıma, kölgən dövlət quşu qondu başıma, izin ver gözümdə coşan yaşıma, dinlətsin dərdini aha, bayrağım. Köksümdə tufanlar gəldim irəli, öpüm kölgən düşən müqəddəs yeri,
Allahın yıldızı, o gözəl pəri, sığınmış qoynunda aya, bayrağım. Əhməd Cavad 1920-1922-ci illərdə Quba Xalq Maarif Şöbəsinin müdiri vəzifəsində çalışır. 1922-ci ildə Azərbaycan Ali Pedagoji İnstitutunun Tarix və Filologiya Fakültəsinə daxil olur. O, 1925-ci ildə özünün məşhur Göygöl şeirini yazır. Sənin gözəlliyin gəlməz ki saya, qoynunda yer vardır ulduza, aya, sən oldun onlara mehriban daya, fələk büsatını quralı Göygöl. Elə məhz bu misralar hakim dairələri yenidən qıcıqlandırır. Əhməd Cavadı ay ulduzlu bayrağın həsrətini çəkdiyi iddiası ilə həbs edirlər. Şeir tərcümə olunub Moskvaya göndərilir. Lakin şeirdə hökumət əleyhinə heç bir fakt aşkarlanmır. Buna baxmayaraq, şairi həbsdən azad etmək istəmirlər. Anası Mir Cəfər Bağırovun qəbuluna gedir və o, şairin azad olunmasına yardım edir. Lakin onun hər addımı izlənilir, nəzarətdə saxlanılırdı. 1927-ci ildə o, ali təhsilini başa vurub Gəncəyə köçür. Burada Kənd Təsərrüfatı İnstitutunda Azərbaycan və Rus Dilləri kafedrasında müəllim, dosent, sonra kafedra müdürü işləyir. Rus dili üzrə Azərbaycanın ilk professorlarından biri kimi adını təhsil tarixinə yazır. 1928-ci ildə şairin İstiqlal uğrunda adlı kitabı İstanbulda nəşr olunur. Bundan sonra şairin ünvanına ardı arası kəsilməyən ittiham dolu yazılar yazılmağa başlayır. Onu gənc müəlliflərə pis nümunə göstərməkdə ittiham edirlər. Hətta müəllimlikdən uzaqlaşdırılması tələbini irəli sürürlər. Lakin bütün bunlar Əhməd Cavadın iradəsini sarsıtmır, əksinə öz fəaliyyətini müxtəlif istiqamətlərdə davam etdirir. 1934-cü ildə Azərbaycan Dövlət Nəşriyyatının tərcümə şöbəsində redaktor, 1935-36-cı illərdə Azərbaycan Film Studiyasında şöbə müdiri kimi fəaliyyət göstərir. Hansı sahədə çalışmasından asılı olmayaraq, o qələmi ilə öz xalqı üçün bir ordunun görə biləcəyindən daha çox iş görürdü. Amma ondan yenə də əl çəkmirlər. Azərbaycan Yazıçılar İttifaqının, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin plenumlarında, iclaslarında yenə də tənqidlərə, təzyiqlərə məruz qalır. Qələmindən çıxan hər sətirdə siyasi məna, pantürkist düşüncələr axtarılır. Nəticədə işdən qovulur, yazdığı əsərlərin qonorarları verilmir, bir çox əsərləri, tərcümələri uğurlanır. Müsavatın ilk himni, ilk bayrağı, ilk marşı onun adı ilə bağlı olduğu kimi, ilk şəhidi, 37-də mihraba çıxardığı ilk qurbanı da məhz Əhməd Cavad oldu. 1937-ci ilin martında Əhməd Cavad Yazıçılar İttifaqından xalq düşməni kimi çıxarılır. 1937-ci ilin iyun gecələrinin birində şairi həbs edirlər. Dustaq sayı 1112 olan şairin istintaq işi 1937-ci ilin 25 sentyabrında başa çatır. 12 oktyabr 1937-ci ildə SSRİ Ali Məhkəməsi Hərbi Kollegiyasının səyyar sessiyası tərəfindən Müsavat Partiyasının üzvü kimi əksinqilabi millətçilik fəaliyyətinə görə birinci kateqoriya ilə güllələməyə məhkum edilir. İstintaq materiallarında Əhməd Cavadın məhkəmədən sonra oktyabrın 12-sindən 13-ünə keçən gecə öldürüldüyü yazılır. Amma əslində şair bir gün qabaq. Oktyabrın 11-də istintaq zamanı döyülərək qətlə yetirilir. Böyük şair Əhməd Cavad ömrünün sonuna qədər milli istiqlal ideyalarına sadiq qaldı. Hüquqları çeynənən bir ölkənin haqq səsi oldu. Təqiblər, məhbəsdəki işgəncələr onun iradəsini qıra bilmədi. Əhməd Cavad bir dəfə də olsun nə qələminə, nə də xalqına xəyanət etmədi. Böyük istiqlal şairi heç zaman yaddaşlardan silinməyəcək, daim yaşayacaq. Haykır şairim, haykır, zaman səni dinləsin, yer göy səni dinləsin, cahan səni dinləsin.
Haykır ki, sənin səsin bir millətin səsidir. İstiqlal deyənlərin ölməz iradəsidir. Şair qaranlıqlarda bir günəş işığıdır. O, haqqın xilaskarı, hürriyyət aşığıdır.